Hörmətli izləyicilərimiz, bu gün sizlərə Bilgəh qəsəbəsində belə bir 20 sot torpaq sahəsi təqdim edirəm. Sənəd Kupça çıxarış. 10 sot 10 sot hazır bölünmüş sənədli çıxarışdır dəyərli izləyicilər. 20 sotdur ümumilikdə və hissə-hissə satılmır. Ümumi satılır dəyərli izləyicilərim. O gördüyümüz hasar da yəni tikiləcək, hələ qalmayacaq. Tikiləcək. Belə bir hasarlı divarlı torpaq sahəsi quyusuna qədər mövcuddur hörmətli izləyicilərim gördüyünüz kimi. Kommunallar hamısı yaxınlığında. Yerləşmə yeri Bilgəh qəsəbəsindədir. Yola yaxındır. Qapısı necədir? Yol asfaltlı olsayacaq. Bütün kommunallar dediyimiz kimi daimidir. Sənəd kupça çıxarış, mülkiyyət, qiymət isə deyilir sotu 14.000 manatdan deyilir dəyərli izləyicilərim və hissə-hissəyə bölünmür. Ümumi 20 sot ümumilikdə satılır. Əlaqə nömrəmiz səhifəmizdə mövcuddur. Bu da bunun kimi digər torpaq sahələrinə tanış olmaq istəsəniz səhifəmizə daxil olub baxa bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.